dursun zamanlar boru əməliyyatlarını siz daha çox eləyirsiniz və bəzən boruları bağlayırsınız, bəzən götürürsüz. Hansı vəziyyətlərdə borunu bağlayırsınız, hansı vəziyyətdə borunu saxlayırsınız? Bioloji olaraq tam sağlam uşaqlıq və tam sağlam boru əldə elədikdən sonra bizim hamilə qalma şansımız artır. Hı -hı. Əgər orada bir tıxanlıq varsa, şişlik varsa, bu nə öz başından nə də ə, normal yolla hamilə qalmağa imkan vermir. Niyə? Çünki orada yığışan sular düygəndən yaxşı bir osunu da ora transfer etləsəz gəlir ona yura aparır. Əh. Biz buna görə bu xəstələrdə əgər təmir mümkün deyilsə o burnu bağlamağı məsləhət görürük. İki dənə borusu var xəstənin. Biri açıqdır, biri tıxalıdır. Əh. Biz tıxalı olanın kökünə bağlayanda açıq olanın fəaliyyətini bərpa etmiş oluruq. Xəstələrim olur ki, tıxalını bağlayırıq, öz başının amına qalıb gəlir. Əh. Biz onlara 4 ay, 5 ay vəziyyətinə görə e, təqib vaxtı ayırırıq. Amma e, bir qrup xəstələr də var ki, ucundakı tıxanaqlığı əməliyyatla açdığımızda zətn öz başlanğıcında qalır. Boruları niyə götürmürük? Bu da yaxşı bir sualdır. Borular niyə orada qalır? Yəni biz onu sadəcə bağlayırıq də. Çünki e, yumurtanın bəslənməsinin müəyyən bir faizinin borudan gəldiyini bilirik. Bu xəstəmizdə o yumurtanın tam bəslənməsinə ehtiyacımız olduğuna görə də boruya əl vurmuruq. Hı. Yəni əgər bu xəstəmiz olsaydı 45, 50, 55, 60 yaşında xəstəmiz kansiki uşaq istəmir. Bunlarda burnu çıxarda bilərdik. Amma ıı, sadəcə bağlamaq bizim üçün hələ ki kifayət edir. Bəzən əməliyyatlarda çox yapışıqlar görürük, çox yapışıqlarla qarşılaşırıq. Əməliyyat çəkərdəsə 2 saat, 3 saat boyunca biz o yapışıqları açırıq, bir dəyə burnu bağlayırıq. Yəni Hı -hı. o bizim üçün bu qədər əhəmlidir. Çünki buruda problem olan xəstənin nə normal yolla, nə sünnimaylanma ilə hamilə qalmaq ehtimalı çox aşağıdadır. Ona görə Yəni Aha. biz bu bir bizim bildiyimiz yeni məsələdirsə. Hardasa son 2-3 ildə biz bunu bilirik. Ondan əvvəl üst üstə söynəmə ayarlanma yoxluğu, yoxluğu, yoxluğu birində tutanda sevindirdik. Hı -hı. Amma artıq, eee, vəziyyəti optimallaşdırdığımıza görə hamilə qalma ehtimalımız daha da çoxalar. Mhm. Əmin doktor, son zamanlar e, boru əməliyyatla bağlı hesabım böyünəcəyəm. Boru son zamanlar boru əməliyyatlarını siz daha çox eləyirsiniz e, və Bəzən borulara bağlayırsınız, bəzən götürürsüz. <laughs> Çox az bir ehtimalla hamilə qalır xəstələr. Yəni nə qarışdırdıx yenə söhbət. <laughs>